Abşeron Xızı Regional Təhsil İdarəsinin tabiliyində olan Digah qəsəbə 6 saylı uşaq bağçasında möhtəşəm bir gün təşkil olunmuşdu. Bu bağça rəhbərliyi uşaqları düşünərək Körpəm Kukla Teatrının komandasını dəvət edib. Körpələrə 3 quzu nağılını nümayiş etdirdilər. Bağçanın direktoru Fəranə Məhərrəmova və tərbiyəçilər körpələrə əsil ana qayğısı ilə yanaşırlar. Nağıl personajları uşaqlarla çox maraqlı zaman keçirdi. Onlara tapmacalar deyib cavablarını gözlədi. Uşaqlarsa çox fəal, çox sevincli iştirak edirdilər. Açıq havada təşkil olunan bu maraqlı anlar həm tərbiyəçilərin, həm də az yaşlıların sevincinə səbəb olurdu. Dinlədilər, tamaşa etdilər və çox-çox sevinib əyləndilər. Fəranə Məhərrəmova və onun timsalında olan böyük sevgi və şəfqət hiss etdirən təhsil işçilərimizin sayı təki həmişə çox olsun. Uşaqlar ümumiyyətlə bizim dünyamızdır. Onların hamısı özlərinin öz aləmləri var. Biz bunu sevə-sevə edirik. Şəxsən mən öz adımdan deyirəm, mən bunu sevə-sevə edirəm və dünya Allah mənə nə qədər ömür veribsə, mən bu sektorda, bağça sektorunda işləyirəmsə, həmişə də uşaqlarımıza qayğı göstərmək mənim bir vəzifə borcumdan. O yana bir nənə kimi, bir ana kimi borcum olacaq.